Təsadüfi deyil ki, birinci regionların sosial iqtisadi inkişafı dövlət proqramında, hansı ki 2004-cü ildə qəbul edilib, elektrik stansiyalarının tikintisi xüsusi nəzərə alınmışdır. Və o gündən bugünə qədər ölkəmizdə 30-dan çox elektrik stansiyası tikilib. Onların arasında əlbəttə ki, böyük stansiyaları mən xüsusilə qeyd etmək istərdim. Çünki bu stansiyalar tikilməsəydi, bugün biz öz enerji potensialımızı bu səviyyə çatdıra bilməzdik. Yadımdadır, birinci regional inkişaf proqramı qəbul olunandan sonra Sumqayıt elektrik stansiyası tikildi 525 MW gücündə. Ondan sonra digər stansiyalar, Cənub stansiyası, hansı ki təxminən 800 MW gücündə stansiyadır. Şimal 2 stansiyası, gücü 400 MW-a yaxın olan stansiyadır. Səngəçəl elektrik stansiyası, onun generasiya gücü 300 MW-dır. Və ölkəmizin müxtəlif yerlərində 5 modul tipli stansiya tikilmişdir ki, o stansiyaların hər birinin generasiya gücü təxminən 90 MW-dır. İndi təsəvvür eləyin, əgər bunlar tikilməsəydi, bugün biz yenə də, necə ki, əvvəlki illərdə idxaldan asılı vəziyyətdə olacaqdıq və öz enerji təhlükəsizliyimizi təmin edə bilməyəcəkdik. Məhz elektroenergetika sahəsinə göstərilən diqqət və ayrılan dövlət sərmayəsi bugün imkan verdi ki, biz tam şəkildə öz tələbatımızı ödəyirik və eyni zamanda bizdə güclü ixrac potensialı yaranmışdır. Və ildən ilə bizim ixrac potensialımız artır. Baxmayaraq ki, daxili tələbat artır və 2004-cü ildən bu günə qədər bizim iqtisadiyyatımız və o cümlədən sənaye potensialımız 3 dəfədən çox artmışdır. Ancaq qənaət hesabına, itkilərin azalması hesabına və müasir texnologiyaların tətbiqi nəticəsində Azərbaycanda həm generasiya gücləri yaranır, eyni zamanda itkilər də azalmaqdadır.